Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsində demək olar ki, giriş hissələrində baxın. Buradan özüm çəkiliş edirəm ki, daha aydın olsun. Giriş hissəsidir Bakı-Sumqayıt magistral trası. 15 mərtəbəli binanın 8-ci mərtəbəsində 3 otağa düzəlmə, 68 kvadrat metr yaşayış sahəsi olan belə super təmirli, yenicə təmirdən çıxmış mənzilimiz satışdadır. İlk öncə bina haqqında bir məlumat verim. Yəni kommunallar barəsində su, işıq, qaz daimi tam yaşayışlı bir binadır. Kupça da var. Proyekt necədir? Giriş hissəsidir. Qəşəng bahalı qapı. Gözəl təmir, istipol, dəhliz və gedirik irəli. Döndük, qəşəng otaq bölgüsü. Detski yataq otağı və bir otaq da qabaqda. Sanitar qovşağı soldadır. Maşallah görürsüz. Demək burada bizim nəyimiz var? Moydadırı, güzgüsü, unitazı, qəşəng duş kabinası, asma tavan. Görürsüz ki, hamısı da müasir tipli duş sistemi. Gördüyünüz kimi gözəl bölgü. Hamısı da istipoldu. Ümumiyyətlə dəhliz ta bura qədər bahalı laminat. Girişdə dediyim kimi birinci sağda deskidir uşaq otağı. Türkiyə istehsalı olan laminatlar. Bura bizim yataq otağı. Görürsüz mətbəxlə arada da nəfəslik qoyulub. Pəncərə. Yəni bir sözlə müasir tipli təmirdir. Kombi xətlərinə qədər də çəkilib. Və sonuncu otağımızda baxın qarşıda. Həm gizli işıqları, qəşəng, həm lüstrası, dekor işlənilib. Proyekt qəşəngdir, elə mənzərə nəyə desəz dəyər. Keçək bir mətbəxdən də bir məlumat verim. Hamısı hazırdır. Öz zövqünüzə, öz büdcənizə uyğun mətbəx mebeli yığdınız. Və keçirik balkon sahəsinə. Baxın, solda kombi üçün çəkilib. Termodastik də qoyulub. Sayğac, yaşayış, tam yolun üstü. Burada Masazırın giriş hissəsi. Maşallah Bakı-Sumqayıt magistral yolu görürsünüz müntəzəm. Marşrut da düz binanın qarşısından keçir. Daha nə deyim əlavə nə olarsa, tabii əlaqə nömrəsini qeyd edirik. Qiymət 102 min manatdır. Start qiymət 68 kvadrat. 3 otağa düzəlmə, gözəl belə. Binada yenə təkrar edirəm, su, işıq, qaz, kupça hamısı da var. Sağ olun, dəyərli vaxtınızı ayırdığınıza görə. Sağlıqla qalın.